sağlam məntiqlə fikirləşsək, insanın formalaşması hesab edilir ki, yəni müasir tipli insan 40 min il, 40-35 min il bundan əvvəl formalaşıb. Belə deyilmi? Və 100 min il bundan əvvəl bütün elm sahələri sübut edir ki, yer kürəsində buzlaşma baş verdi. Bugünkü Altay ərazisində, indinin özündə hərarət nə qədərdir? Soyuq bir yerdir, yəni dəqiq deyə bilmələm. Hələ, təsəvvür edin, mezalit dövründəki istiləşmədən sonra bugün orada, hətta Altay bölgəsindən çox da uzaq olmayan Oymyakon məntəqəsi yer kürəsinin ən soyuq yeri sayılır. Elə deyil. Bəli. Bir canlığına bax, mən müraciət edirəm həmən o Altay nəzəriyyəsinin tərəfdarlarına. Buzun qalınlığı 1 kilometr yarıma çatmış bir ərazidə insan formalaşa bilərdi. Ən azından təsərrüfat üçün imkan olmuyubdu ona görə. Nəinki təsərrüfat, heç insanın özü formalaşa bilməzdi. Buzun altında insan necə yaşaya bilərdi? İnsanın yaşaması üçün nə lazımdır? Qida ehtiyatı, hətta bugün kosmos ərsində belə bir süni qida hələ əldə etməyi öyrənməmiş, elə deyilmi? Düzdə o vaxt hamımız həvəslə sevə-sevə oxuyurdu ki, Gagarin pastanı açdı, nə bilmədik. Hələ biz ona, o da yəni Gagarinin qarnını doydurmadı, elə deyilmi? Yəni o da süni deyildi, bəli, o da təbii ki, o da təbii ki. Bəxşi, insan onda 1 kilometr yarım buzun altında nə cür formalaşa bilərdi? Ki orada formalaşaydı, dili yaran idi və onu özündən Qafqaza gətirirdi, nətər ola bilər bu? Onda biz belə deyə bilərikmi ki, əksinə, türk dediyimiz etnos və yaxud onun ataları, əcdadları Ön Asiyada və yaxud Qafqaza daha yaxın olan ərazilərdə formalaşıb, buradan Altaya tərəf gedib. Bu daha düzgün yanaşmadır. Bax, Səbə, bunu artıq özünüz dediniz, mənim deməyimə ehtiyac yoxdur. Sağlam məntiq ona gətirib çıxardır və mən təsvir edim bizim bölgəni. Kiçik Qafqazın ətəkləri bütün dünya antropologiya elmi də qəbul edir ki, Kiçik Qafqazın ətəkləri o dövrdə buzlaşmaya ən az məruz qalan bölgələrdən idi. Və bunu da fakt göstərir. Yəni, Qafqazdan tapılan qədim insan düşərgələrinə baxaq, damcılı, daşsalaqlı, azıq, tağlar, elə deyilmi? Yəni, o vaxt axı hələ millətlər yox idi. Millət, sadəcə. Mən demirəm ki, onlar, mən onu tam əleyhinəyəm ki, o insan ilə paleolitdə formalaşan kimi türkçə danışdı. Estağfirullah. Sadəcə olaraq, qədim insan burada yaranıbsa, onun dili 6 aydan nətər gələ bilər? Əgər 6 ayın özündə insanlar yaşamırdısa. Onda yəni düzgün yanaşma belə olmalıdır ki, türklərin təşəkkülü bu bölgədə, bizə yaxın bölgələrdə baş verib, sonra Altaya gedib və xalqların böyük köçü adlanan hadisə zamanı yenidən oradan qəlbə gəliblər. Yəni, tamamilə düzgün doğru. Yanaşma belə olmalıdır. Məntiqi cəhətdən də yanaşma budur, elmi cəhətdən də yanaşma budur. Və